Hər vaxtınız xeyir dəyərli izləyicilər. Hər birinizi kanalda xoş gördük. Allah Azərbaycan ordusunu qorusun. Allah düşmənlərimizi zəlil və xar eləsin. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Ermənistan, Azərbaycan müharibəsinə bu ölkələr də qoşulacaq. Müttəfiqlər üz-üzə. Videonu bəyənin ki, maksimum sayımızı bilək. Cənubi Qafqazda proseslər gərginləşdiyi bir zamanda həm Ermənistan, həm də Azərbaycan müttəfiqləri ilə təmasları sıxlaşdırır. Ermənistanın Fransa, İran, Hindistan konfiqurasiyasına qarşı Azərbaycan, İsrail və Türkiyə ilə yeni siyasi geopolitik ittifaq hazırlığındadır. Maraqlıdır, hərbi toqquşmalar başlasa, Azərbaycanın vətən müharibəsindəki müttəfiqləri yenə onun yanında olacaqmı? Rusiya bu birlikdə hansı formada təmsil olunacaq? Global infoza danışan siyasi şərtçi Əziz Əlibəyli deyib ki, yeni konfigurasiyadakı əməkdaşlıq forması bilavasitə strateji əməkdaşlığa əsaslanır. Yəni, bu regionda İsrail, Türkiyə, Azərbaycan hərbi ittifaqı mənasına gəlir. Məsələ ondadır ki, hər üç ölkənin Cənubi Qafqazda üst-üstə düşən maraqları var. Düzdür, Fələstin, Qüds kimi məsələlərdə Türkiyə və İsrail fərqli mövqelərə sahib olsa da, bu Cənubi Qafqazda belə deyil. Ölkələrin uzun müddətli və qısa müddətli strateji maraqları olur. Qısa müddətli strateji maraqları bir müddətlik kənara qoymaq olar. Hesab edirəm, hazırda Türkiyə və İsrailin etdiyi də məhz budur. 2020-ci ildəki müharibə bir president təcrübə yaratdı. 2023-cü il hadisələri isə diqqət etsəniz, dərhal regionda formalaşan yeni ittifaqlar ilə müşahidə edilir. Yəni, 2020-ci ildə Ermənistan-Azərbaycan üz-üzə idisə, hazırda bu iki dövlətin timsalında həm də onların müttəfiqləri üz-üzədir. Bu həm də yeni bir müharibənin regional müstəvidə ölkələrin maraqları uğrunda aparılacaq savaş olacağını göstərir. Bugün Azərbaycanın yanında Macaristan, İtaliya, Britaniya, Pakistan var və bu ölkələrdə böyük ehtimalla toqquşmalar olacağı təqdirdə Bakıya dəstək ifadə edəcək. Əlibəyli hesab edir ki, Azərbaycan ərazisində qondarma qurumunun varlığına, dövlət kimi formalaşma cəhdinə səssiz qalmayacaq. Hesab edirəm, bugün regionda yeni hərbi toqquşmanın olma ehtimalı yüksəkdir. Azərbaycan öz ərazisində qondarma rejimin seçki keçirməsinə göz yummamalıdır. Separatçıların bu cəhdləri toqquşmaları qaçılmaz edir. Bundan başqa Ermənistan-Rusiya münasibətləri də regionda gərginliyi artıran bir faktordur. Bu həm də Ermənistandakı hərbi bazaların çıxarılması, Rusiya ilə imzalanan hərbi sazişlərin pozulması deməkdir. Kremlin isə buna cavabı sərt olacaq. Dəyərli izləyicilər, YouTube üzərindən Aslanbəyli TV kanalına abunə olun, videonu bəyənin, paylaşın.